Son zamanlarda izləyicilərin mənə tez-tez verdiyi suallardan biri də budur ki, Rusiya və Türkiyə arasında təkbətək heç bir müttəfiq ölkə olmadan, hətta nüvə silahı belə istifadə edilmədən müharibə olsaydı, kim qazanardı, kim qalib gələrdi? Bu suala cavab verməmişdən öncə gəlin Rusiya-Ukrayna müharibəsinə nəzər salaq. Bu müharibə olmamışdan əvvəl böyük əksəriyyət belə bir qarşılaşmada bir həftəyə, 10 günə Rusiyanın Ukraynanı işğal edəcəklərinə inanırdılar. Amma nəticə heç də gözlənilən kimi olmadı. 2 aydan çoxdur ki, müharibə davam edir və Ukraynalılar da Ruslara müqavimət göstərirlər. Mülki əhalini vuran Rus texnikalarının, bu texnikaları meydanda atıb qaçan əsgərlərin fonunda müharibə hələ də davam edir. Bəs yaxşı, Rusiya ilə Türkiyə arasında müharibə olsaydı kim qalib gələrdi? Əvvəlcə onu qeyd edim ki, bu qarşılaşdırmada tamamilə obyektiv fikirlər səsləndirib məntiqi müqayisələr aparmağa çalışacağam. Az öncə çəkdiyim Rusiya-Ukrayna müharibəsi misalına əsasən dəqiq bir şey demək çətindir. Çünki hər iki ölkə hərb sənayesi güclü olan ölkədir. Bəlkə də Rusiyanın tankları, zirehli texnikaları dəmir yığınıdır, amma özünüz də bilirsiniz ki, tank dövrü çoxdan bitib və hal-hazırda pilotsuz uçan aparatların, ballistik raketlərin, qırıcı təyyarələrin dövrüdür. Bunları nəzərə alanda görə bilərik ki, Rusiyada ballistik və hipersonik raketlərə, Su-35, Su-57 kimi təyyarələrə sahib ölkədir ki, gələcəkdə Su-75 checkmate-də bu sıralara daxil olacaq. Və ən əsası da bu ölkə ən çox nüvə başlığına sahib ölkədir. Amma biz bu qarşılaşmada nüvə başlıqlarını da mövzumuzdan uzaq tutacağıq. Qardaş Türkiyəyə gəlincə isə, Türkiyə hal-hazırda deyərdim ki, hərbi texnologiyanın ən pik həddini yaşayır. Əgər Rusiya Sovetlərdən irs olaraq aldıqları texnologiyanı təkmilləşdirirlərsə, Türkiyə Aselsan, Raketsan, Havelsan, Baykar kimi bir neçə texnologiya nəhəngləri ilə yeni işlərə imza atır. Onların yardımı ilə Bayraktar, Anka, TFX, Atak, Koral, Çakır qanadlı raketi kimi uğurlu və müasir layihələri həyata keçirir. Yəni günümüzdə ölkələrin hərbi gücü ərazi vahidi ilə deyil, sahib olduğu texnologiya və silahlarla ölçülür. Yəni filan ölkə filan ölkədən böyükdür, onu məğlub edə bilər düşüncəsi məntiqsiz yanaşmadır. Gəlin indi xəritə üzərindən müharibənin mümkün qarşılaşmasını canlandıraq. İki ölkənin də bir-biri ilə quru sərhədinin olmaması mümkün müharibənin Qara dəniz üzərindən baş verəcək ehtimalını gücləndirir. Bu zaman hər iki ölkə dəniz donanmasını hazır şəklə gətirər. Bununla yanaşı çox sayda hava hücumundan müdafiə sistemini sahil bölgələrdən yaxın ərazilərdə yerləşdirərdi. Eyni zamanda mümkün raket zərbələri səbəbilə də sahilə yaxın yaşayış yerlərini təxliyə edərdi. Bu yerdə Türkiyə və Rusiyanın dəniz donanması gəmilərindən də qısaca bəhs etmək istəyirəm. Ümumilikdə Türkiyə hərbi dəniz qüvvələrinin inventarında 16 freqat, 10 korvet, 12 sualtı qayıq, 19 qambot, yəni kiçik döyüş gəmisi, 16 patrul gəmisi və 11 mina təmizləmə gəmisi mövcuddur. Bununla yanaşı Türkiyə hərbi dəniz qüvvələrinin inventarında təyyarələr, helikopterlər və pilotsuz uçan aparatları da var. Ayrı bir videoda Türkiyə dəniz donanması haqqında ətraflı danışarıq, bu gün isə qısaca toxunmaqla kifayətlənək. Bununla belə Türkiyənin hal-hazırda nəhəng döyüş gəmisi yoxdur. Donanmada mövcud olan ən böyük gəmi 4100 tonaj çəkiyə və 132 metr uzunluğa sahibdir. Amma başqa bir xəbərimiz də var. Belə ki, Türkiyə hal-hazırda hazırlanmasına 2014-cü ildən başlandığı ən böyük döyüş gəmisi üzərində çalışır və 2022-ci ilin sonlarına doğru gəminin təhvil verilməsi gözlənilir. 232 metr uzunluğa, 32 metr genişliyə və 28 min tonaj çəkiyə sahib olacaq TCG Anadolu döyüş gəmisi keçdiyimiz aylarda ilk test gəzintisini həyata keçirdi. Bu gəmi zirehli maşınları, ordu qüvvələrini daşımaqla bərabər qırıcı təyyarə və helikopterlərin eniş-qalxış meydanı kimi də istifadə ediləcək. Amma sırf təyyarə gəmisi də deyil, çox məqsədli amfibiya döyüş gəmisidir. Bununla yanaşı Rusiya hərbi dəniz qüvvələrinin Qara dəniz donanmasına nəzər saldığımızda görürük ki, bu donanmaya Moskva və Admiral Makarov gəmilərini çıxsaq, 5 freqat, 7 amfibiya hücum gəmisi, 5 korvet, 4 mina təmizləmə gəmisi, 7 sualtı qayıq və 20-yə yaxın digər məqsədlər üçün nəzərdə tutulan nisbətən kiçik ölçülü gəmilər daxildir. Sizə rəqəmlər deyirəm, amma bu rəqəmlərə arxayın olmayın. Hal-hazırda müharibə ilə əlaqədar sayları azala da bilər. Bizim bildiyimiz vurulan gəmilər Moskva və Admiral Makarov gəmiləridir. Bildiyimiz kimi Ukrayna tərəfinin iddialarına görə Moskva gəmisindən sonra Admiral Makarov gəmisi də vurulmuşdur. Müharibə başladığı andan bu gəmilər döyüş vəziyyətinə gələrdi və ehtimal ki, ardından F-16-lar, Su-35-lər, Su-57-lər havalanardı. Və əgər istehsalı başa çatmış olsaydı, Türk F-16-larına Hürjet təlim döyüş təyyarəsi və TFX təyyarəsi də dəstək verərdi. Nəticədə Qara dəniz üzərində şiddətli döyüşlər gedərdi. Ardından raketlər uçuşardı, hava hücumundan müdafiə sistemləri işə düşərdi. Amma müharibəni kim udardı, onu demək çətindir. Çünki bir ölkənin digərini işğal etmək istəməsi, hələ bu ölkələr Türkiyə və Rusiyadırsa,
net bir şey demək çətindir. Çünki torpaq işğal eləmək, o torpağı əldə saxlamaq asan bir şey deyil. Hələ ki siz dənizin o biri tərəfində torpaq ələ keçirmisinizsə, ora hərbi dəstək göndərmək, oranı əldə saxlamaq da çətin prosesdir. Ona görə də net bir şey demək çətindir. Bəs hər iki ölkənin sahib olduğu üstünlüklər nələrdir deyə soruşsaz, fikrimcə Türkiyənin uğuru bayaq da dediyim kimi texnoloji cəhətdən üstün keyfiyyətlərə sahib olmasıdır. Rusiyanın avantajı isə çoxlu sayda əsgərə və texnikaya sahib olmasıdır. Yəni bugünkü gün Rusiya 25 minə yaxın əsgər, 180-ə yaxın təyyarə, 150-yə yaxın helikopter və çoxlu sayda zirehli texnika itirməsinə baxmayaraq, yenə müharibə olsa, yenə davam edərəm modundadır. Gördüyüm qədərilə adamların çox da vecinə deyil yəni. Hətta müharibədə texnikaları qoyub qaçdıqları kadrlarda görmüsünüz yəqin ki. Ona görə də bu qarşılaşma haqqında net bir şey söyləmək çətindir. Sizin fikirləriniz də maraqlıdır və şərh bölməsi müzakirə üçün açıqdır. Düşüncələrinizi yazın və əsaslandırın. Sizcə bu müharibədə üstünlük hansı ölkənin olardı və nə üçün? Məndənsə bugünlük bu qədər. Bura qədər izlədiyiniz üçün təşəkkürlər. Əgər bəyəndinizsə videonu bəyənməyi unutmayın. Gələn videolarda görüşənədək hələlik.